Uşaqlar, bir də Ramazan bayramınızı təbrik eləyirəm mənim balalarım. Uşaqlar, kimin sözü var? Benim kimin benim. Təbriki var? Kim istəyir? Təbrikin var mı? Əhə, gözləyək. Ramazan bayramınız hər bayramınızdan çoxlu təşəkkürlər edirəm. Bir-bir danışaqdan. Əhə. Çoxlu təşəkkürlər edirəm. Aferin, gəl mənim qucağıma görüm, gəl görüm, aferin. Yusif sən? Aferin. Sağ ol mənim balam. Nuridə dedi mənim. Alqışlayıq biz Nuridə. Nuridə, seyri sən də de qızım. Nə demək istəyir? Ramazan bayramı sürəkdən təbrik edir. Yaşlı varsın. Qəlbəm canım. Aferin qızıma, aferin. Nuridənin sözünü də dinləyək. Nuray deyir. Gəl onda bura. Gəl onda bura. Uşaqlar, mən sizi Ramazan bayramı münasibətilə ürəkdən təbrik edirəm. Yaşlı ki varsınız, yaşlı ki mənim dostlarınız. Ramazan bayramı münasibətilə Nuridənin də sizə hədiyələri var. Alqışlayırıq Nuridəni. Afərin Nuridə. Çox gözəl Nuridə. Aha. Yaxşı, indi sözləriniz Nuridə hədiyələrini verənə qədər Nurayın sözünü dinləyək. Sağ ol qızım mənim gözəlim. Çox sağ ol. Nurcan qızım səni də dinləyək. Sağ ol gözəlim. Sağ olun. Nuridə. Nuri, hə, gəl deyim Amir balam. Əziz və gözəl müəllimim, sizin tutduğunuz sözləri Allah qəbul etsin. Sizin Ramazan ayınızı təbrik edirəm. Sağ ol mənim gözəl Amirim. Sağ ol mənim balacam. Sağ ol. Afərin. Aha. Fatimə qızımı da dinləyək. Gəl qızım, gəl, aferin. Bu da mənim məndən sizə hədiyyə. Ay, alqışlayın Nuridəni. Aferin, Nuridə. Aferin qızım, baxın görün. Aferin qızıma, çox gözəl. Hamınız, uşaqla alqışlayın Nuridəni. Nuridə, gəl görün bura sən də. Çox sağ ol, belə gözəl hədiyyə hazırladığın üçün. Bəli, belə gözəl hədiyyələr hazırladığın üçün uşaqlara. Çox təşəkkür edirik Nuridə sənə. Çox sağ ol mənim balam. Aferin sənə.